Hə, Xanar müəllim. Bura bulağın gözüdür, yəni sənin məktəb yolun bax buradır. Burdan Bəylərkinin hasarıdır bu. Burayla gəlmisən, yəni məktəb yolunuz üçün qarın rökşəni. Yəni ki, burada məktəbə gəlib gəlmək bilmirəm. Sizin bura otaya el yolu. Yolun ayrıcıdır bax, bura otaydan ora gedir. Zülfüqar həkim ilə qalxır, belə zülfəli kişiyə bir cığır. Bu el yolu. Bu da sizə yəni bəylər kişi burada izə kraska ilə elə bil nəsə o vaxtı yazıblar, amma da oxunmaq olmur da mən oxuya bilmərəm. Əşdə bu bəylər kişi Nizami gəl. Bu hasarda bu daşı bəlkə də tanıyarlar yəqin ki, yadlarına düşər. Burayla belə gedirəm rəhmətli Şərxan həkim günün evinə. Elə Xanlar müəllim günün, Xanlar müəllimin doğumluğu, Rövşən müəllimin. İlgarın, Cihunun, Şaiqin. Səhv eləmirəmsə, elə bunlar hamısı burada doğulan uşaqlardır. Yəni, balaca Şaiq də burada doğulur. Bax, bura Sabir müəllim günün evi. Bax, bura sizdə təpəl bulaqdan gələn su gəlib buradan keçir. Burada bir ağası var. Nə? İndi bax, bura yəni xatırlayar. Bura yəqin bəylər kişinin qapısına maşın Əsgərxan həkimin qapısından keçirmiş. Bax, yəni bura da bəylər kişinin evidir. İndi mənim biraz vaxt yoxdur. Hələ bulağın gözünə yemişik. Telefonda megabayt məsələsi. Hələ o qədər çəkiliş var. Yəni ki, inciməzlər. Mən yəni Xanar müəllim günün evi. Yəni bəylər kişi də yəni rəhmətli Əsgərxan həkim də çox zəhmətkeş. Yəni qabarəlli insanlar olub. Əsgərxan həkim, Allah rəhmət eləsin. Bunun hər bir daş o kişinin əlindən, o rəhmətliyin əlindən çıxıb. Hər bir daş. Gör. Çox da böyük bir evlər. Ki, hani, yox da, yəni ev dağılıb. Bu da sizə yenən Xanar müəllim yoldu, maşın yol. Həməlsin ki, onları basır. Yəni, yolun üstü orada ardışlar. Ağır burada yəni tövbülə olub. Belə. Bunun üstündən də bizim kəndə daxil olan maşın yolu keçir. Tövbülədə də mənim maraq elə bir deyim. Taxçıq deyirdik də, səhv eləmirəmsə. Bax, taxçıqlər, toyuqlar yumurtlayırdı. Belə. Bax, bəlkə də buranı da İlqar xatırlayar. İlqar burada bir alça bitir. Bəyəni bitir. Burada bax, yəni ki, buradanı bəlkə də İlqar özü qoyub onu. Buralar da belə taxçıqlər olub. Bura sizin tövlənin içidir. Belə. Bu da tövlənin çıxışı. Belə bax. Bax, tövlədən siz çıxanda o tayda Sabir müəllimin evi. Zülfqarın evi də görünür, Zülfəlinin də. Yəni, buyurlan, bir də ata yer. Panorama. Burada mənzərə. Belədir. Mən sizin üst evləri necə hardan girib arxanı çəkmək lazımdır. Pləkənlər dağılıb, yoxdur deyin. Mən heç nə çəkəm.
arka ibləri çəkə bilmirəm o üstdə. Arka ibləri, yəni içində həmərsinlər bitir. Da, evlər belədir də, yəni. Burada da bax belə bir dənə yəqin İlqar mənim zaten tanıyır. Araya da məftildən çax qoyulub. Yəni pol altı hava getmək üçün polların arasında hava yeri olub. Belə bir şey. Burada da belə bir dəmir də var. Kubi. Yəqin buradan da evin qaba buradan dönürük. Yenə bax buradan çıxdı. Burada bir armud bitir. Özlə mən elə biləm bu peyvənd armuda oxşuyur. Bu nasıl tikanacaq cir armud. Cir armud bitir. Belə. Yəqin eyvən buradan da üstə çıxan giriş buradır. Belə bax. Həmən bax. Bura pəncərə olub, yəqin bura qapı olunma. Yoxsa buralar pəncərə olub, yəqin iki dənə pəncərədir bu. Buradan evə giriş o. Üst evlərə, yəni həməsini çoxu qoymur. Buradan belə giriş olub. Elə. Pixeriniz də var, burada ona. Bax, pixeri. Ocaq yeri, bayaq onu görməmişdim, çörəkxana olub yəqin bura. Yəni evlərin içində heç də belə ağaçlar bitir. Yəni bu qədər mən... Yəni bu da sizin evin arxası qaya. Hamısı da rəhmətdə Sərxanaşımın külüncü ilə qazılan yerlərdir. Həyat belədir. Dünyat olub boşalır. Bir belə əziyyət çək. İçində oğul toy eləmə, qız köçümə. Elə. Allah Sərxan kişi rəhmət eləsin. Yəni bu qədər. Buradan da evinizdən də Ağbulağın panoraması. Yəni Cabbar müəllimin evi görünür. İctimai təzə tikiləmi də Cəhbar mərmin belə bir evi. Əbər, o da qalman gedik görünür. Yəni bir belə.